Azərbaycan gənclərinin Avropa İnteqrasiyası Təşkilatı Voyage Visas adlı sislə kampaniyaya start verib. Voyage Visas kampaniyasının ilk tədbiri Almaniya Federativ Respublikasının Azərbaycandakı səfirliyi ilə birgə keçirilib. Kampaniya çərçivəsində müxtəlif Avropa ölkələrinin mədəniyyətinə, tarixinə qısa ekskursiya təşkil edilib. Bugün Almaniya səfirliyi ilə bərabər olaraq yeni bir kampaniyamıza start verdik. Voyage Visas, yəni bizimlə səyahət. Çərçivəsində gördüyünüz kimi birinci Almaniyada başladıq. Amma kampaniya çərçivəsində müxtəlif Avropa ölkələri, daha sonra isə dünya ölkələrinin bu cür mədəniyyəti ilə daha yaxından tanış olacağıq. Xanımlar, hörmətli cənablar, Voyage Visas Deutschland, bizimlə Almaniya səfər edin. Tədbir zamanı müxtəlif incəsənət nümayəndələrinin çıxışları da olub. Eyni zamanda tədbir müddətində Azərbaycan gənclərinin Avropaya İnteqrasiyası Təşkilatı, Almaniya Federativ Respublikası və Avropa oyunlarına məxsus materiallar və hədiyələr təqdim olunub. Qeyd edək ki, bu kampaniya ölkəmizdə ilk Avropa oyunlarına dəstək və təşviq etmək məqsədilə həyata keçirilir. Voyage Visas kampaniyası süslü şəklində hər dəfə müxtəlif ölkələrin iştirakı ilə keçiriləcək. Jalə Bayramlı, Ceyhun Rasimoğlu, Samir Paşayev, Səs TV.